Bir az səs qoyanda onun gözləri gülürdü'nün qız qaçırtma səhnəsinə baxırdım. Bizim ölkədə əslində çox da qız qaçırtma səhnəsi yoxdur. Çünki çox inandırıcı olmur. Qızı qaçırdırlar. Məsələn, Türk seriallarında belə ki, qızı qaçırdı, atasına deyir ki, 1 milyon ver, qızı bu qaytarır falan. Yəni bizdə qızı qaçırsan deyirsən ki, 1 milyon ver, atası deyir ki, gəl toy işini danışarıq. Bizim ölkədə qıza 1 milyon verməzlər. Ya da qızı 1 milyona ver. O ikisi aydınlaşdıracağım. Türk seriallarında amma belədir. Qızı qaçırdır. Adamlar, məsələn, atası ilə bir iş toplantısıdır. Deyir ki, qazılığa getmirlər və deyirlər ki, qızını qaçırdaq. Bu da bizə pul versin, çəkər. Layihədən çəkilsin falan. Qızı qaçıranda da adamlarına zəng edir. 3 dənə paslarını pis adam olur. Biri qamarda gedir, ikisi dalda. Zəng edir, deyir ki, filankəsin qızını qaçırdım. Bunlar da deyir, yaxşı. Qızı yoldan götürürlər, qaçırırlar, bir dənə inşaata aparırlar. Əlin qolunu bağlayırlar. Sonra zəng edirlər, deyirlər ki, qızı qaçırtdıq, nə eləyək? Ay bambını, qızı qaçırmırsan, indi deyirsən, sən bəlkə deyirsə öldür, bəlkə o qiyməti verməyəcək sənə. Birinci qiyməti danışlar. Türkiyədə qiyməti sonradan danışırlar, biz gələndə qabaqcadan danışdıq. Qızı qaçırdır, deyir, nə eləyək? Burada deyir ki, atası 3 saatın içində pulu gətirməsə 1 milyonu, öldürün qızı. Bunlar da deyirlər, yaxşı. Qız da eşidir, ağzı bağlı olsa da eşidir də, yəni bilir söhbət nərdən gedir. Amma qız qaşınır. Bütün Türk seriallarında qız qaşınır. İstəyir ki, başına nəsə gəlsin. Yəni ki, tək qaçırtmaqda qalmaq istəmir. Deyir, sadəcə qaçırtmaq, yəni ki, başqa heç nə yoxdur. Və bunu adamların beyninə özü yeritməyə başlayır ki, yəni ki, niyə, bax, ortam təkdir. Siz 3 nəfər, mən qız. Yəni ki, başqa şeylər də ola bilər. Birinci, qızın ağzı bağlıdır. Qız başlayır, Bu səs avtomatik bir mesaj ötürdü. Adamlar, bu səs bizə hardansa tanış gəlir, amma tutmur. Sonra yaxınlaşırlar qıza, nədir o? Ağzını açırlar. Qızın ağzını açırlar. İkinci səslə getdi. Adamlar yenə temanı tutmur. Qızın ilk sualı. Bana ne yapacaksınız? Dedi də sənə nə? Qaçırtmışım, atom pulu gətirməsə öldürüb atacaq meşiyə. Yəni ki, hələ bu, qızın paslarının beynində hələ bu var. Ata pulu gətirmir, çünki oğlan gəlib xilas eləməlidir. Oğlan da ki, elə bir ki, konumu atıbla oğlana ki, bax qızı qaçırdı, sən gəlib tutarsan da qızı hardadır. Ata pulu çatdıra bilmir, gətirmir, tapa bilmir. Bunlar da indi qızı öldürmək istəyəndə avtomatik oğlan gəlir. Deyir, qızı öldürmür. Oğlan da paslarını kasıb olur, məndən yaxşı olmasın. Oğlanın da əlində heç nə yoxdur. Bu 3 nəfər də deyənir ki, indi oğlan bizə yaxınlaşacaq, bizi Hasan döyəcək, qızı götürüb gedəcək. Biri də qalib demir ki, qardaşım, qurban olum sənə. Bizim belimizdə tapanca var idi axı, biz bu qızı götürdük, qaçırtdıq, maşınımız var, hər şeyimiz var əlimizdə. Bir dənə binada paslarını boş olur, yəni ki, Türkiyədə hər binada bir dənə qız qaçırdırlar. Və çəkilişdə də ki, yəni ki, bir dənə işçi də yoxdur da, yəni ki, bu qızın sonu nə olacaq? Əslində, Türk seriallarla bizim seriallarda fərq çoxdur. Amma belə baxıram ki, bizim qız qaçırtma səhnəmiz daha səviyyəli idi. Ən azından bir tövləmiz var idi. Fərqli olaraq tövləyə soxdu. Tövləyə soxmaq da əslində bizim mentalitetdə var. Yəni... Qarşımızda bir sürü səhnə olur.